niyə görə insanlar əslində qalsa xanımlar ikinci dəfə ailə qurmaq istəyəndə onlara belə bir tər baxırlar, hətta pis sözlərlə də çağırırlar. Hər zaman, həmişə nəyisə pis axtarırıq, həmişə bir-birimizdə pis tərəfini axtarırıq. Amma niyə görə çəkinirik? Mənə elə gəlir ki, birinci mentalitetimizə görə ki, yəni də bir azərbaycanlı olaraq, yəni bir dəfə ailə qurmalısın, girdi, orada da oradan meydə çıxmalıdır. Bəli, bu bizim mentalitetimizdir. Və ona görə də qınaq obyektinə çevrilməkdən qorxuruq. Ən çox da qorxu özümüz üçündür. Şəxsən mən öz payıma danışıram ki, artıq bir dəfə bu problemi yaşadım və ikinci dəfə bunu eləyərəm, birdən alınmaz, birdən yenə də onda lap belə deyərlər, yaxşı, bugün mən hamının vurum, əzim, keçim bu ailəni, yenə qurum ikinci dəfə və alınmasın, hə, onda qınaq obyekti böyür, nə böyür, böyür. Mən onu yaşadım, Allah heç kimə yaşatmasın. Bunu da başa düşdüm, bunu da yaddaşımda saxlayıram və Allah üçüncüdən qorusun səni, Samirə. Heç fikrim də yoxdur. Yox, əstağfurullah. Heç fikrim də yoxdur. Hanımlardan ver.